1994-cü aprel ayının 20-sində oğlum Qarabağ döyüşlərində şəhid olur. Ev növbəsindəyəm. Ev növbəsində oğula iki dəfə nazirliyə getmişim. Heç kim mənim şikayətimi nəzərə almır. Kanalımıza Mingəçevir şəhər sakini şəhid anası Gülbahar Əhmədova müraciət edərək deyir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində ev növbəsində olduğunu və növbəsinin nə zaman gəlməsini bilmək üçün nazirliyə gedib və onu nazir qəbul edib. Nazir ona siz gedin, biz sizinlə əlaqə saxlayacağıq deyib və yola salıb. Daha sonra ona portalda növbəsi olduğunu, ora girib öyrənə biləcəyini deyiblər. Şəhid anası isə portala girdikdə orada olan ev növbəsi olan siyahıda adının silindiyini görüb. Şəhid anası məsələ ilə bağlı ölkə başçısı İlham Əliyevə və vitse prezident Mehriban Əliyevaya müraciət edərək kömək istəyir. Kanal onunsa olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazır. Daha ətraflı video materialda. Buyurun. Əhmədova Gülbahar Zülfü qızı Mingəçevir şəhərində Heydər Əliyev 78 mənzil 8-də yaşayır. 1994-cü il aprel ayının 20-sində oğlum Qarabağ döyüşlərində şəhid olur. O zamanlarda oğlum sağ ikən, tekstilin kamiliyyatı işləyərkən orada ev növbəsində durmuşam, oğlum da üzərində. Oğlumun anadan olduğu evdir. Ya aldı, ya satdı, heç nə olmur. Həmin evdə yaşayır. 3 ailə İki otaqda yaşayırıq. Gəlinim, iki nəvəm. Gəlinim, oğlum, iki nəvəm, bir də mən. Üç ailə iki otaqda yaşayırıq. Mən Sosial Müdafiə Nazirliyində ev növbəsindəyəm. Ev növbəsində oğula iki dəfə nazirliyə getmişəm. 2020-ci ilin fevral ayında nazirin qəbulunda olmuşam. Nazir məni qəbul edib, deyib, ana, get, 5-ci adamsan. Yaşlı adamsan, bura əziyyət çəkib gəlmə. Mənə telefon nömrəsi verir. Ki bu nömrəyə zəhvur, nə lazımdır soruş. Mən də gələndən sonra zəhvurdum. 3 dəfə telefonumu qəbul elədi. Mənə cavab verin. 3-cüdən sonra cavab verin. Mən özüm 2021-ci ildə, aprel ayın 22-sində durum nazirliyə getdim. Nazirliyin qəbuluna ki, mənə ev növbə, neçənci adam olduğum növbəni mənə deyəsiniz. Ondan qabaqda 4 yerə məktub göndərdim. Prezidentə, Mehriban Əliyevaya, deputata, bir də Sosial Müdafiə Nazirliyinə. Mənə oradan cavab gəldi ki, eyni 4 məktuba bir dənə cavab gəldi ki, nəzərə alınmısan, sən Qarabağ döyüşlərində olan qazilər, şəhid ailələrinin növbəliyində nəzərə alınmısan. Mən məktubumda yazmışam, mən 2021-ci ilin fevral ayının 22-sində növbəliyim neçəncidir, onu mənə cavab verir. O da mənə verdiyi cavab yazdı ki, bu portala gir, da portal verir, o portala gir, növbəliyini orada biləcəksən. Yox, əvvəl mənə dedi ki, gir, sabah gəl. Səhərsi günü getdim, mənə dedi ki, sən nazir qəbul edirsən Mingəçevirdə. Onlayınla səni qəbul edəcək. Mən dedim, mən axı telefonumda onlayın yoxdur. Dedi, səni sağlayacaq Sabizə səni ondan onlayınla danışdıracaqlar. Mən də gəldim, aprel ayın 22-sindən gəldim. Bugünkü günlərin gözlərində nə onlayın var, nə cavab var. Mənə cavab gəldi, məktub var. Ora məktub qoyub gəlmişdi. Ayın 22-sində. Ama mənə cavab gəldi ki, filan nömrə portala gir, orada növbəliyini bilir. Yazılı surətdə də kağızımda var. O portala girib, mənim adım yoxdur. Demək adı o, xəbərsiz oradan silib. Xəbərsiz mən adım, növbədən çıxardıblar. Özüm də şəhid anası bir oğlunda müharibə dekranıdır. O birisi oğlundan müharibə iştirakçısıdır, o da rəhmətə gedir. Yəni, mənim balalarım, biz devlətə qulluq edən pəhlə babayıq. Atam 41-45 müharibə dekranıdır. Balalarım da Azərbaycan müstəqilliyi uğrunda olan döyüşlərdə şəhid olur. Yaralanır, bir də veteranır. Heç kim mənim şikayətimi nəzərə almır. Mənə demir ki, mən növbədə neçəncəyəm, mən yazılı surətdə növbəmi istəyirəm. Ki, mən yazılı surətdə, mən belə 5-ci adamsam. Hani 5-ci, portalda yox, neçə adım yoxdur. Amma mən siyahıda yerdən, mən heç kəsə heç nəyə müraciət eləməmişəm. Mən adımı Sosial Müdafiə Nazirliyi ilə götürürəm adımı, siyahıda yoxdur. Portalda adım yoxdur. Varsa göstərsinlər. Mən möhtərəm prezidentimizdən, Ali Baş Komandandan. Mehriban xanımla xahiş edirəm, mənim adım Müdafiə Nazirliyində,
portaldan çıxardır, ev növbəsində portaldan çıxartmağı nəyə görədir, onun dəqiq mənim məlumatını versinlər. Nəyə görə mənim adıma portaldan çıxardıqlar.